Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. İki başlı söhbət verilişi yenə də qarşınızdadır. Biz bugün yenə də maraqlı bir söhbət, debat təşkil etmək ümidi ilə sizin görüşünüzə gəlmişik. Studiyamızın çox maraqlı qonaqları var. 84 saylı seçki dairəsindən millət vəkilliyinə namizəd Bayram Hacıyev və Xətai 33-cü seçki dairəsindən namizəd Əhəd Məmmədli. Bizim qonaqlarımız hər ikisi həm tanımış ictimai insanlardır, həm də bu dəfə yəni seçki iştirakçısı olublar, onlar seçkilərdə namizəd olublar. Odur ki, onların fikirlərini bu ilə bağlı bilmək maraqlıdır. Kimdən başlayaq? Əhəd bəy, buyurun, sizdən başlayalım. Təşəkkür edirəm, Nəzakət xanım. Buyurun. Seçki ilə bağlı fikirlərimiz təbii ki, negativdir və ilk 4 dairədən biri, ləv olunan dairələrdən biri mənim namizəd olduğum Xətai 33 saylı Xətai 1-ci seçki dairəsidir. Elə belə deyək, ilk saxlanılan polis tərəfindən deputatlığa namizəd də mən olmuşam. Biz dairə seçki komissiyasının qarşısında namizədlər mətbuat konfransı keçirəndə polislər müdaxilə elədilər. Mən 34 polis patrol xidmət maşınına və bir sizdə deputatlığa namizədin toxunulmazlığı var. Deputatlığa namizədini Konstitusiya Məhkəməsinin qərarını çıxmamışa qədər deputatlığa namizədir və onun toxunulmazlığı var. Amma buna rəğmən polis o toxunulmazlığı heç nə edib məni güclə saxladılar və düzdür, 10 dəqiqədən sonra üzr istəyib buraxdılar. Amma yenə də bu artıq bir qanun pozuntusudur da polis tərəfindən. Bu barədə polis mənim tərəfindən məhkəməyə veriləcək 35 saylı polis idarəsi Xətai rayonunun. Sonra İlk 4 dairə ləv olundu, bir də bizim idarə idi. Biz namizədlər olaraq MSK-ya şikayət eləmişdik, faktlar göstərmişdik, video görüntülər var idi və s. İndi yəni nəticə odur ki, ləv olunub. Sizin istədiyiniz baş verib, həmin dairədə nəticə ləv olunub. Bundan sonra siz prosesləri necə görürsünüz, proseslərin gedişatını qısa da olsa zəhmət olmasa bu barədə fikirləriniz? 20 gün ərzində Mərkəzi Seçki Komissiyası bütün bu şikayətlərə baxmalıdır. Azərbaycan üzrə bilirsiniz ki, bütün dairələr demək olar ki, namizədlər, şikayətlər verirlər dairələr üzrə. Ondan sonra 10 gün ərzində Konstitusiya Məhkəməsinə verəcək hansı dairələr ləv olunacaq onlar barədə və digər məsələlər barədə, şikayətlər barədə və ümumiyyətlə parlament seçkilərinin nəticəsi barədə. Ondan sonra artıq ləv olunan dairələr üzrə seçkilər təyin edilməli. Bu seçkilər artıq təyin edilməsi, bu artıq 2 aydan da sonra ola bilər, 6 aydan da sonra ola bilər. Bu artıq bu müddət indidən yaxşı olar ki, tez olsun, amma indi nə vaxt olacaq onu indidən demək olmaz, çünki bizim səlahiyyətlərimizdə deyil. Bir daha da sizin kanala əməkdaşlarıma və şəxsən sizə təşəkkür edirəm. Biz seçki ilə bağlı ilk dəfə idi seçkidə iştirak edirdik. Sadəcə olaraq görüntüləri, biz mən gördüklərimi belə deyək də, görüntülər biraz üzücüdür. Sadəcə olaraq mənə belə hal-hazırda Füzuli rayonunun 84 saylı seçki dairəsindən bir deputatlığa namizəd kimi məcburi köçkün həyatını yaşayırıq hal-hazırda. Əksər respublikamızın müxtəlif rayonlarında, müxtəlif rayonlarda da 84 saylı məntəqələr, 84 saylı dairənin məntəqələri yerləşdirilib. Biri var, bayaqları müəllim vurğuladı, bunlarda dairə, yəni bilirsən ki, hamısı bir yerdədir. Amma bizdə 84 saylı dairənin məntəqələri Pərahankəndə şəkildədir, heç bilinmir. Məsələn, Saatlı da var, məsələn, Sabirabadda var, Bakıda var, Sumqayıtda var, Füzulidə var. Bütün respublikamızın bütün regionlarında var. İndi məcburi köçkün həyatıdır. İnşallah bunlara da son qoyulacaq. Allahın köməklə ölkə rəhbərimizin siyasətinə. Bu, Almaniyada maşallah olsun, hər şey qaydasındadır. Amma bu dairədə baş verənlər, sadəcə olaraq bizim dairədə baş verənləri mən qəbul etmirəm. İndi deyirlər ki, Hacıyev Bayram dövlətin siyasi mövqeyini qoruyur, nə bilim, məmurların siyasi mövqeyini qoruyur, amma elə deyil. Amma mən də indi gördüyümü danışım, deyir, haqqa ədalətli deyir. Mən durub insanların, baxıram, görəm, kütlələrin hamısı narahatçılıqsa, mən durub onların üstünə gedəsi dönüm. Bunu da yaradanlarda, yəni, dairədə səriştəsizlər, şəxsən bizim rayonunun dairəsində, Mərkəzi Seçki Komissiyasının Füzuli rayonu 84 saylı dairəsinə dairənin sədri rəhbərlik etmirdi. Orası rəhbərlik edirdi rayonun icra hakimiyyətinin başçısı. Dairənin sədri də onun yaxın qohumudur.
bir dənə piramida qurublar, böyük bir dənə piramida qurublar. Bunlar da öz rəis istədiklərini elədilər. Bu da narahatçılıqları gətirir. Mən belə başa düşdüm ki, bu insanlar, üzr istəyirəm, sözü kəsim, yəni bu icra hakimiyyətləridir, dairə seçki komissiyalarıdır, elə bir şəbəkə qurublar ki, yəni məhz bütün proseslərə özləri nəzarət eləsin, istədikləri kimi prosesləri idarə eləyə bilsinlər. Onlar bu ağıllarını, bu başlarını bir Qarabağın qaytarılması üçün digər məsələlərə həsr eləsəydilər, yaxud da bir xalqın rifahı üçün yaxşı şeylərə daha çox belə hörmət qazanardılar və yaxşı nəticələr nail ola bilərdilər. Amma bir mənfiyə görə, bir mənfi hallara görə belə bir belə deyək də, oyun qurmaq, belə bir işləri qurmaq doğrudan da çox belə pis bir haldır. İndi sizdə necədir? O Mərkəzi Seçki Komissiyasına şikayət eləmisinizmi? Şikayətinizə münasibət necədir? Şikayət eləmək belə deyək də, rusların bir sözü var ya, poezi şol. Poezi şol. Məncə heç də, yəni, görüntü elə görsənir, mən elə görürəm. Ancaq, mən ümitsiz, əlbəttə ümitsiz yaradıram. Mən bir günləri Mərkəzi Seçki Komissiyasına getmişəm, 7-sində, hələ seçki başlamamışdı, 8-sində rayonda baş verən, məsəl üçün, icra hakimiyyətinin müdaxilələri, seçkinin özlərinin namizətlərini necə idarə edirlər, məsələn, başqa namizətlərə şəraitlər yaradılmır, məsəl üçün, insanları qorxu içində yaşadılar. Rayonda bilsiniz necədir vəziyyət? Rayonda başqa bir koloniya qurublar. Koloniya, elə bil ki, Füzuli rayonunun işğal altında olmayan torpağı 20% vardı. Elə mən özüm bu rayonun içindən gəlir də, hər şeyi gəlir kötüyündən gedib gələsək. Bu rayonun torpağının bəzi hissəsində bir dənə koloniya qurublar. Məmur, belə bir kino var ya, Axırıncı Aşırımda, o kişinin adı yadımdan çıxdı, Abbasqulu bəy, nə bilim, filan bəy. Burada, hə, burada. Bunlar bir dənə şey, görüntü kimi dövlət qurumu yaradıblar. Onun da içində qurublar, məsəl üçün dövlətin inzibati, burada bilinərlərdir. Hələ bunun altında mən elə namizət kimi olanda nələr çıxartdım mən. Hələ namizət kimi rayonun inzibati binaların dövlətin vəsaiti ilə tikib öz MMC-lərinə köçürürlər, öz MMC-lərinə özəlləşdirirlər, təzədən dövlətə icarəyə verirlər. Sizcə bu vicdansızlıq deyilmi? Bir təsəvvür edin ki, cəbhə bölgəsində ermənilərin, yəni, belə deyək də, Əhəd bəy, siz də bu məsələyə münasibətinizi bildirək, çünki bu ümumxalq bir məsələsidir ki, bax, erməni ilə qarşı-qarşıda, təmas xəttində belə bir işlərə əl atmaq, bax, bu cür belə, bu çox belə alçaq bir hərəkətdir. Mən, cənab prezidentin bir gözəl sözü var, Allahsızlığı eləyirlər. Allahsızlığı da haradan başlayırlar bunlar? Allahsızlığı bunların hamısı mən belə bilirəm də, gözəl tanıyıram. Bunların hamısının idarə edənləri də rayonda. Hamısı keçmiş müxalifətçidirlər. Radikal müxalifətin kötüyləridirlər. Bunlar sadəcə olaraq kimlərinizə vasitəsindən hamısı gəlib oturub vəzifələrə. Vəzifələrə oturublar, içəridə oturublar, mən belə bir görüntü yaradır da, əgər mən səhv edirəmsə, izləyicilər də deyə bilər. Mənim heç bir səhvim yoxdur. Mən düz haqqı ədaləti deyirəm. Mən düpbədüz deyirəm, cəmaatımızın sözünü. Bunlar insan gəlir, bunlara müraciət edəndə, bunlar insana qanunu izah eləmirlər. Özlərinin bunların konstitusiyası var, özlərinin qanunları var, özlərinin bunların, bilsən nədir, rayondan gedir, bu Füzuli rayonu. Mən, feodalizm dövründəki bəli, kimi. Bəli, mən Füzuli, siz necə, mən Füzuli rayonunun 84 saat seçki dairəsinin deputatlığa namizədəm. Özüm də rayonun sakiniyəm. Mənim şəxsiyyət vəsiqəmdə qeyd olunubdur ki, bu, bizim, bax burada qeyd olunubdur. Füzuli şəhəri Bahadur Eyvazov ev 2. Bu buradadır. Bu da mənim şəxsiyyət vəsiqəmdir. Şəxsiyyət vəsiqəmdə qeyd olunubdur ki, sən bu ünvandasan. Hal-hazırda da bu ünvan işğal altındadır. Erməni faşistləri 1992-ci ildə hangi aləm qarışmışdı birbirine, bunlar istifadə elədilər, götürdü. Mən uşaqda olsam, hər şeyi mən gözəl bildim. Siz təsəvvür edin ki, mən gəlmişəm Bakıya. Gəlmişik Bakıda 93-cü ildə yataqxanada məskunlaşmışım. Yataqxanada məskunlaşa, indi yataqxanada yaşayıram. Mən 83 saylı Ağcabədi Füzuli seçki dairəsindən gedib səs verirəm. Bakıda yaşayan məcburi köçkün Füzuldən olan 84-dən səs vermək hüquqları yoxdur. Onlar 83-dən bölüblər də, oranı öz üzərinə götürüblər. Buradan da Aqil Abbas seçildi. İndiki, yəni Ədalət qəzetinin redaktoru 83 Füzuli Ağcabədi seçki dairəsində. Siz təsəvvür edin. Mənim şəxsiyyət vəsiqəmə yazılı Füzuli şəhərin Bahadur Eyvazov küçəsi ev 2. Ondan sonra mənə veriblər, Dövlət Qaçqınlar Komitəsi tərəfindən mənə verilibdir vəsiqə. Vəsiqə də qeyd olunubdur ki, mən Binəqədi rayonundayım, müvəqqəti. Bu da oradan qeyd olunubdur. Mərkəzi Seçki Komissiyasının 83 saylı Füzuli Seçki Dairəsindən, Ağcabədi Füzuli Seçki Dairəsindən də
portallarında, saytlarında yerləşdiriblər. Haciyev Bayram Nazimoğlu, Füzuli Ağcabədi seçki dairəsinin 30 sali məntəqəsi Binəqədi rayonunda yerləşir. Yerləşən məntəqədə 292-ci sırada Montin qəsəbəsindədir, nə bilim, Nərmanovdadır, yerləşdiriblər başqa ünvan. Mənim ailəmi qeyd eləməyiblər. Mənim qohum əqrəbələri qeyd edir, hamını itiriblər, burada da nətə seçki keçirir. Mən indi sual verirəm, Mərkəzi Seçki Komissiyasının o dairəsinə, deyirlər, Mərkəzi Seçki Komissiyasına müraciət etsən, deyir, get dairəyə deyirlər. Dairəyə get deyirsən, deyir, get Mərkəzi Seçki Komissiyasına deyirlər. Qalmışıq, ötürün, mən də vaxt gedir. Mən burada, qayrıcaq gedirə bu məsələlərə. İstəyirəm, Əhəd bəy də məsələ, demək, iştirak eləsin verişimizdə, yəni fəallıq göstərsin. Buyurun, Əhəd bəy, siz də öz fikirlərinizi deyin. Təşəkkür edirəm. Əvvəla onu deyim ki, prezident bütün bu məsələlər, bütün bu məsuliyyət dövlət başçısının üstündədir. Prezident gərək nəzarət eləməlidir. Prezident nəzarət eləmir ölkəyə. Qardaş, məmur öz başına alır. O eləməlidir. Biz ona dövlətin başında duraq. Dövlətin başçısına da biz siz, biz bölürsünüz. Siz prezidentin səlahiyyətlərində məlumatlı deyirsiniz. Mən hər şeydə məlumatlıyam. Mən hər şeydə məlumatlıyam. Yox, prezident içər. Sözümü kəsmə. Sən məni öyrətmə. Mən kimin adını çəkirəm, kimin çəkirəm. Mən bura gəlmişəm, səndən icazə alandırım. Qardaş, mən də sənə deyirəm ki, prezidentimizin adını burada allandırma. Sözüm var, oturaq danışaq. Görürsən, mən də danışıram. Gəl, mən görürsün, mən də danışıram. Gəlin, davam elə yenə də. Yəni, bu məsələlərə dövlət başçısı məsuliyyətlidir, səlahiyyətlidir və əgər bu məsələlər ədalətli yol tapılacaqsa, dairələrin çoxu ləv olmalıdır və dairələrin hamısı ləv olmalıdır. Onda, bəli, bu Azərbaycanın imicinə müsbət olacaq. Yox, olmasa bu təbii ki, Azərbaycanın imicinə mənfi olacaq. Yəni, dörd dairələrlə kifayətlənilirsə, onda belə deyək ki, bu sadəcə olaraq bir belə deyək, göz yummaq olacaq ki, hə, nəsə elədik, nəsə ləv elədik və bunu ilə də protokol qaydası məsələlər, məsələlər yekun veriləcək və bu da Azərbaycan heç də beynəlxalq miqyasda imicinə müsbət heç nə verməyəcək. İkincisi, görünür, bu namizədimizin xəbəri yoxdur. Və də parlament seçkilərindən, MSK tərkibindən deyir ki, saxtakarlığı eləyən müxalifətçilərdir. Müxalifət yox, qabaqki müxalifətçisi 4 dənə bunlar siyasi mövqeyini dəyişiblər. SSR-i, Vəzirov, Mütəllimov, Elçibəy, Yağub, nə bilim, nə qədər insanın lideri olaraq. İndi də otururlar İcra Hökumətinin başçısına, Ulu Öndər Heydər Əliyevində şəkilin qovlar başlarının altında deyil, biz dövlətik. Əhəd Məlli, sizə bir dənə burada da yəni izləyicilər də bilsin, xanım, üzr istəyirəm. Mən sual verirəm, mən hər şeyi gözəl bilirəm. İnsanın savad olmasa, çoban bu dəqiqə hər şeyi gözəl görür. Bizə deyirəm ki, fikirlərimizi, siz deyirsiniz ki, Azərbaycanın imicinə xələ, siz Milli Məclisin bax deputatsınız, bax sabahları siz deputatsınız, bax deyin görüm, nağarasınız deyirəm. Nağarasınız, bax tək gedib orada siz neyniyəsiniz, mənə deyir görüm orada neyniyəsiniz, mən də deyirsiniz, sabah siz deputat etibar kimi, mehman deyə o seçici kimi, etibar Əliyevdir, kimdir, onun kimi sizə deyib oturur, sakin, hamı orada nəyə görə qalışır, mərkəz seçki komissiyası, bunlar deputatlar, əmək haqqı var ya orada, əmək haqqı. Etibar Əliyev necə deputat olacaq, onu da vaxt göstərəcək. Deputatın maaşını 300 maaşı eləsin, heç gəl, 5-2, xalqın nə fikirləşən var, deyək. Sən ümumiyyətlə nə danışırsan? Sən məni tanıyırsan, mən kimi? Mən səni tanıyıram, niyə tanımıram, burada tanıdım. Onda nə, danımırsan, onda bu imkan verir sözümüzü deyək. Burada boş-boş danışma girən, nə gəlir, sən 305 manata maaşa gedirsən, öz işindir. Bura gəlmiş ki, ciddi verişə, ya ciddi adamlarla bizdən gəlir, ciddi adamlarla bizə ya cibata çağırır, ya da belə olmasın. Mənə kimdən, əvvəlcədən xəbər verin ki, kimdən cibata çağırır. Azərbaycanın beynəlxalq imicini siz necə edirsiniz ki? Debat aparamıyorsunuz? Niyə gedirsiniz? Azərbaycanın beynəlxalq imicini hansı səviyyədən? Sən nə səviyyədən danışırsan sən? Təəssüf edirəm ki, belə bir vəziyyət alındı. İndi bu prosesin gedişatında müxtəlif siyasi mövqedən olan insanların bu da təbiidir ki, münasibətlə... Mən qanunsuzluqdan danışıram, bu durum Azərbaycanın beynəlxalq imicindən danışıram. Beynəlxalq imic bu boyda qəşək. Füzuli rayonu Rəşidat 4 sali seçki dairəsinin ayrılan vəsait. Ay məzar bənə ol, hanı? Hanı?
Əslində siz də tərəf müqabilinizdə, yəni qanun pozuldular. O cənab prezidentə dəstək olan qutaraqın da bu söhbəti. İmic belə gəldi, filan imic belə getdi. Gəlib gəlib mənim qabamda elə bir toya gəlibdi. Gəlimizə xalqın, millətin dərdini deyək. Cənab prezident oturub xarici idarə eləsin, planı idarə eləsin. Rayonun icra hökuməti oturub orada Al-Aliyev oturub özünə biznes şəbəkəsi qurub Bərdana ilə bundan danışıram. Mən bu durub mənə imicdən danışır. Sən deputat kim buraxacaq? Mən başa bilmirəm. Cəmaət səni tanımayandan sonra. Əslində hər ikinizin deməyi demək olar mövqeləriniz, yəni oxşardır. O da sizin dediyinizi deyirdi. Əhdi bəy, siz də yəni eyni qanun pozuntularından deyirsiniz ki, bu belə deyək də qəbul olunmaz bir haldır. İnsanlar yəni ümidlə seçkiyə getdilər, amma bu belə bir hallar baş verdi. Sizə çox gözəl, çox təşəkkür edirəm. İndi bəzi məsələlərdə indi oldu, getdi, o getdi, getdi də. Gedən həməşə gedir qoyunun dibinə. O bilir nəyə gəlmişdi, onu da eləyə bilmədi, getdi. Mən oturmuşam burada, mən deyirəm ki, seçkidən danışam. Nə tər oldu, necə oldu, bu doğru, beynəlxalq imiş belə gəldi. Sən beynəlxalq imişsin, sən başın çıxmır, sən heç ingilis dilini bilmirsən, gəlib oturmuşam mənə beynəlxalq imişdən danışam. Təşəkkür edirəm. İndi söhbət nədir? Mənim məqsədim deputat olmaq deyildi. Mən deputat olmaq istəmirəm. Mənim məqsədim o idi ki, o namizədliyi götürdüm, girdim kəndin içinə. Siz təzəb, kolonun içinə. Kolondur da, ora hər dəqiqə girmək olmur. Nə jurnalist girə bilər? Ora bəzi jurnalistlər gedir, oranın çörək ətbəyidir. Aylıq oranın hesabı var. Gedirlər 300, 500, verirlər, qayırlar. Mənim məqsədim o idi ki, mən girdim, kətdə insanları gördüm. Füzuli rayonu seçki dairəsində seçilən, bax bu dəqiqə deputatlığa seçilən, Füzuli rayonu, Azərbaycan dövlətinin, bunların dediyi beynəlxalq imic belə gəldi. Qubad İbadoğlunun qardaşı Vüqar Bayramov. Vüqar İbadoğlu Bayramov. İqtisadiyyatçı alimi gətirilər Füzuli rayonu icra hakimiyyətlərinin başçısı seçdi elədi deputat. Deyirlər ki, dövlətdən deyirlər. Yaxşı, bu dövlət elə bir sözdür ki, dövlətdən sizə kim dedi bunu? Adın deyir, dövlət cəmaatı yığırlar, müəllimləri yığırlar, təhsil işçiləri, səhiyyətçiləri yığırlar, qapalı iclas keçirlər. Bizim, siz təsəvvür edirək ki, məni yandıran odur ki, Füzuli rayonunun Yeni Azərbaycan Partiyasının baş qərargahından yollanılan namizəd Füzuli rayonunun icra hakimiyyətinin başçısı Al-Aliyevin həyat yoldaşının əmisi qızı idi, ya dayısı qızı idi. Gətirdilər orada Yeni Azərbaycan Partiyasını uduzdururlar, uduzdururlar. Adında qoyurlar ki, ey xəbəriniz var, bizim Azərbaycanda demokratik seçki keçirildi. Yeni Azərbaycan Partiyası Füzulidə uduzdu. Füzulidə Yeni Azərbaycan Partiyasının namizədi, hal-hazırda məcburi köçkün məktəb olan iki nömrəli məktəbin direktorudur. İndi mən sual verirəm, o məktəbin direktoru Yeni Azərbaycan Partiyasından gəlmişdi də, bu bizim baş qərargahdan yollamışdı da Füzulidə. Bu boyda Yeni Azərbaycan Partiyasında dəyərli bir insan yox idi mi ora yollayasınız? Mən müşahidələrimlə gördüm ki, həqiqətən də. Bəlkə də bu məqsədli şəkildə? Məqsədli şəkildə, əlbəttə məqsədli şəkildə olmuşdur. Bunların hamısı 4 ay, 5 ay bundan qabaq Füzuli rayonunda qurulmuşdur. Bu ssenarini qurmuşdular. Mən Füzuli rayonunda mənim kimi o da deputatlığa namizəd idi. İndi onun 16800 nəfər, 17000 deyilə səs veriblər. Bayram Acıyevə də 270 nəfər veriblər. Yaxşı, mən bunu da qəbul edirəm. Uduzmağı da qəbul etmək lazımdır. Amma sən, mən görürəm ki, sən bizim rayonda mərtəqələrə gedən yoxdur, özüm çəkilişlər eləmişəm. Baxıram, görürəm, girişi çıxışı. Əhalinin seçici fəallığı çox aşağı idi. Yəni, o qədər insanın səs vermək ehtimalı... Mən burada izah elədim də sizə. Hələ mənə 83 sayılı seçki dairəsindən eləyirəm. Hələ mən 3 yerdə rayon dövlətimizin də, dövlətin o qurumları. Qurumlarına da tapşırıq qoyulubdur ki, bütün siyahlı statistika komitəsi, obrisi, bubrisi siyahlaşdırın insanlar harada yaşayır, necə yaşayır onların durumu. Cənab prezident bununla bağlı bütün maliyyə dəstəyini verir. Bunlara maliyyə dəstəyi cənab prezident verir, bunlar da hop eləyirlər, götürürlər, aparırlar, adını qoyurlar ki, elədik. Elədiklər də budur. Bir yerdə qeydiyyatda, iki yerdə qeydiyyatda. Mərkəzi Seçki Komissiyasının 83 sayılı seçki dairəsindən də, nə bilim, Montində. Qardaş, bəlkə bunlar mənim adımı ev, zavod, fabrik, aformativ və mənim xəbərim yoxdur. Köçkünü bunlar bizə, bunlar Füzuli rayonu icra hakimiyyətinə, mən dediyim gənə də deyirəm, burdan da deyirəm, vaxt gələcək, inşallah, Allahın köməkliyinə bunu baş verəcək. Biz yataqxanalarda, zirzəmilərdə Füzulidən olan məcburi köçkünləri nə obri Bakı şəhərində qəsəbələrə aparmalı deyilik. Bunları vətənə dönüşünü hazırlamaq lazımdır. Qarabağa dönüşü. Bunlar da qoymurlar da. Bizim rayonun yarısının erməni, faşist,
daşına güz, nə bilim, nə deyirlər onlar, oradan zəbd edib, Füzuli rayonunda işğal eləyibdir, bizim deyib Füzuli rayonunda olan məmur onların qovmaq. Bir sual, bir dənə sual verirəm, bax, buradan da sizə deyirəm. Füzuli rayonu icra hakimiyyətinin başçısına buradan sual verirəm. Avalıyeva, bax, burada, Kanal 13-ün vasitəsində sual verirəm. Hörmətli Alı müəllim, Füzuli rayonunun təhsil şöbəsində sizin qızınız, hal-hazırda Moskva şəhərində 20 ildir, 15 ildir orada yaşayır. Söhbətə baxın siz. Bunun qızı yaşayır Moskva şəhərində. Yaxın ki, oranın vətəndaşıdır. Füzuli rayonunun təhsil şöbəsində 45 nömrəli məktəbdir, yoxsa 48 nömrəli məktəbdir. Təxmini bilmirəm, indi dəyişəcəklər deyil. Bunun adı orada gedir, ingilis dili müəlliməsi. Əmək haqqı kartı cibində, bizim də dəyəri məktəbdə oxuyan cavan, bizim məcburi köçün uşaqlarımız ingilis dilini oxuyurlar, məktəbi qutarırlar, gəlir, iş tapmırlar. Bunun uşaq qızı xaricdə yaşayır. Rusiyada yaşayır. Özünün adı Qaşqın məktəb, məcburi köçkün məktəbində adı müəllimə gedir, ingilis dili müəllimə. Oğlu, deyirlər ki, Lələ Təpət döyüşlərində bunun oğlunu igidliyinə görə bilmirəm nə meydal verirlər. Bu adam o döyüşlərdə iştirak eləməyibdir. Özü Bakıda olub, yoxsa Çexoslovakiyada olubdur. Dədəsinin şotunu bunu yazıblar, pozublar, buna da meydal verirlər. Olubdur Azərbaycanın qəhrəman övladı. Hal-hazırda da polis orqanlarında işləyir. Yəni, demək istəyirəm ki, bunun atası oturubdur, mən yenə də deyirəm. Mən deputat olsaydım, Füzuli rayonunun maxinasiyalarımızın açıq qoyacaqdım. Füzuli rayonu külli miqdarda vəsaitlər ayrılıb, bunlar da ablanı çıxılıb çıxardırlar. Səhiyyə bərbat gündə, təhsil bərbat gündə. Deputatqa namizəd bundan danışmalıdır. Gəlib deyək ki, cənab prezident siyasəti belədir, cənab prezidentin siyasətinə nə işin var ki, sən? Siyasət qutardı getdi də, biz rayonları təmizləyək. Bu məmurlardan, bu radikal müxalifətdən betər məmurlardan təmizləmək lazımdır. Başda Füzuli rayonu. Geçsinlər, yoxlasınlar da. Cənab prezidentə yazmışam. İnşallah. Bütün, hər şey mən faktı. Buyurun, bir dənə. Bu, həqiqətən də belədirsə, araşdırılmalıdır. Sizdən xahiş edirəm. Mən görünən, Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin Dayanıqlı Operativ Sosial Təminat Agentliyinin Dost İş Mərkəzi. Cənab prezidentin bu iqtisadi vəziyyət yaxşı olmayanda düşünülmüş bir dənə qəşə proyekt keçdi, çünki biznesi çox gözəl bilir. İqtisadiyyatı çox gözəl bilir. Gəlirlər, deyirlər ki, Vüqar Bayramov iqtisadiyyatçı belə alimdir. Prezidentimiz hər şeyi gözəl bilir. Bizə elə saxta Amerikada gedib oxunmuş, bizə lazımlar deyil. Bizə Amerika psixologiyası bizə yetirilənlər. Onlar getdi. Füzuli rayonu, Bahadur Eyvazov ev küçəsi, 2 ünvanda qeydiyyatda olan Bakı şəhər Binəqədi Ceyhun Hacıbəyli 150, bir sarı yataqxanasında məskunlaşan Haciyev Bayram Nazimov. Azərbaycan Respublikası Prezidentinə ünvanladığınız 04.02.2019 il tarixdə müraciət Dost İş Mərkəzinə baxılmışdır. Vətəndaşların sosial müdafiəsi və təminatı sayəsində şəffaflığın təmin olunmasını verdiyiniz dəstəyə görə təşəkkürümüzü bildiririk. Cənab prezidentə ünvanladım ki, Dost İş Mərkəzi ilə bağlı Füzuli rayonuna verilən əmək kartları, icra nümayəndələri, kəndin bələdiyyələri, rayonda məmurlarını, qohum, məqrəbəli cübbacıb satıblar. İşə də heç kim çıxmır. 2 dənə, 40 dənə yerdə işləyən adamdan orada 3 dənə işlədilər, 3 nəfər mənə zəng edir ki, bizə kömək elə. Mən də getdim, hamısını yığdım, yığışdırdım, qəşəm məlumatı verdim cənab prezidentimizə. Deyə, buyurun. Cənab prezidentin nə qədər müasir ideyaları olur olsun, nə qədər Azərbaycanın, belə deyək də, bu beynəlxalq standartlara uyğun bir şey olsun, onu yerli məmurlar belə başa düşdüm sizin deməyinizdən. Hər yerdə belə. Bəs cənab prezident deyədi dana, deyə, Allahsızlar. Ay, Allahsızlar. Onlar bunu özlərinin o dəqiqə uyğunlaşdırırlar. Bəli, Allahsızlar. Onların da burada, hökumət evində oturan bunların başında duranlar var. Bunlar hökumət evində, hökumət evi Stalin vaxtında nemeslər tikib. Tikib, bunlar orada köynələr var. Onlar 5 dənə qüvvə SSR işləyiblər, xalçı əvəzlər orada işləyiblər. İndi böyük komitə sədirdilər, özlərin görüntü kimi elə göstərdilər. Onlar deputatları elə özləri soxurlar içəri. Deputata pul bıraxır, pul. Pul bıraxırlar. O deputat yavaş-yavaş gəlir, onun təbliğatını zaten yüksək səviyyə, müəllimlər, zatlar yığılır, hay-hoy, getdi içəri. O göründü, bir de bunu seçsədilər. Bu gedib oturacaqdı orada, görün, adı nə idi? Əhəd idi. Gedib oturacaqdı orada, bax belə sakin, lal, kar, bayram da, seçicilər də qışqıracaqdı buna. İndi görəcəksiniz, indi seçilən Etibar Əliyev deyirlər, nə bunu filan kəs deyirlər, filan kəs deyirlər, filan kəs deyirlər. Seçiləndə lal, kal oturacaqdılar orada. Bəs cənab prezident deyir ki, da qutarın da nə bu oyunu? Bu da görüb siyasətdən danışır. Bunu orada oturacaq, bu da lal, bunlara pul. Bu lazımdır. 5000, 4000, xaricə getsinlər, komandirovqa, nə bilim nə.
deputat cibindən şot vermir restoranda. Bunu qonaq çağırırlar, yeyir, içir, toylara gedir. Yaxşı tədbirlə cənab prezident heç olmasa 3 aydan bir, 4 aydan bir hardasa bir tədbirdə gedir, durur, bir də şəkil çəkdirir. Bunlar ora getmişdilər, gəlirlər, gedirlər, biz durub seçək. Həmə deputatlıq lazımdır, həmə cəmaatımızı yerbəyer eləmək lazımdır. Cəmaatımızı ay məzar Pənahov. Mən sizə xahiş edirəm. Mərkəzi seçki komissiyasına da utanıram. Mən qabağına gəlməyə. Gəl, utanıram. Sizin də orada işçiləriniz bizlə elə danışır ki, cavab biz, nə bilim, axırıncı adam, mənim kimi mərkəzi seçki komissiyasında bir nəfər cənab prezidentin siyasətini qoruyan olsa, bu həngamələr olmayacaqdı. Orada gəldi, bu günləri görürəm ki, ya, polis neyləsin? Yazı cavan oğlanlardır, işlər güclər qutarıqda, onların hər yeri yığılıb gəlib. Rəbiyədir, sonra bir 2-3 nəfərdir. Durublar, polis gəlir, ilah pərvərdə, görüntünü ilə yaratdır. Heç kim yoxdur, heç çıxırlar belə, çəkilişlər gedir. Qardaş, qutaraqla, ay məzvar müəllim, qutaraqla nə bunu? Ay məzvar müəllim, ay məzvar müəllim, məni qəbul elə, məni qəbul elə, mənim o diskliyə yollamışam, ona bax. Deyirəm ki, Füzuli Rayon 84 sahili seçki dairəsindən ayrılan vəsait hanı? Hər həftə qəbul olur, MSK-da qəbul saatları... Nə edirəm ki, MSK, bunlar nə eləməsiylər? Bayram düzü deyir axı, bayram düzü deyir, mənə belələr, sən deyir, cənab prezidentin siyasi kursun, deyir, dəstəkləyirsən, dövlətimizin, ulan dər Heydar Əliyevin siyasi kursun dəstəkləyirsən, amma deyir, sən bizə şey eləyirsən, bizə, əbət sən oğurluq elə, mən də durum sən gözüm o. Məncə, bu prezidenti, yəni adından hər tərəf çalışır ki, bəli, bəli, manipulasiya eləyirlər, məmurlar eləyirlər, hə? Bizi də qoymurlar da. Bizə deyirik ki, saxla. Bir də deyirik, saxla. Təşəkkür edirəm. Biz Füzulilərin adından sizə təşəkkür edirəm. Biz yetim adamlarıq. Bizim geyimimizə baxmayın, niyə bizə? Yatağınız... Biz kimin geyimini baxırıq. Yox, yox, insanlar var da deyirəm, onun geyimine bax elə bir. Bu, görürsən, qızıl deyil. Ulan dər Heydər Əliyevin qoludur. Bu, qızıl deyil, bu, gümüşdür. Bunu mənə Həzi xanım verdi, rəhmətə yetdi. Bunu verirdi ki, bala, bu, Allah sənləndir, Allah bizləndir. Ulan dərin imzası da, bunu da göstərdirəm ki, bu imzanı o məmurlar unutmasın. Ha. Bunlar deyir ki, İlham Əliyev, deyirəm, yox, İlham Heydar oğlu Əliyev. İlham Əliyev Bakı şəhərində doludur, deputatlardan da var idi, icra başçının müavinləri də var. Elə bir şey qurur. Mən deyirəm ki, İlham Heydar oğlu Əliyev və onun da yanında bir nömrəli sədaqətli olan birinci vice-prezident Mehriban Arif qızı Əliyeva. Vəssalam yetdi, qalanları da geçsin özlərinə, gəlsinə məni güllələsinə, adamlarını salsınə mənim canıma, bir dənə də şey deyirəm. Əgər mənim Mərkəz Seçki Komissiyası mənim məsələmə baxmasa, Rusiya Federasiyasına müraciət edəcəm, vətəndaşlığı alacam, çıxıb gedəcəm deyə, baba, bu ünvana. Bu ünvanı alıb məni qoymur, bu ünvanı. Bax, mən gedəcəm bu ünvanı. Mən Rusiyanın, mənim Avropa psixologiyası mənlik deyil, mənim dədə-babadan gözüm açandan hamı Rusiya görmüşəm mən. Gedəcəm Rusiya. Rusiyada demokratiya da var, Rusiyada söz azadlığı da var. Putin də mənim xoşum gələn liderdir. Heysa Seyidcanın da İmamoğlu'nun yanına getmək istəyir. Yo, gedəcəm Rusiya Federasiyasını buradan səfirliyinlə alacağım, o məni kim çağıracaqsa. Çıxıb ki, bir dənə mən seçkidə, mənim gedim adıma 3 yerdə, deyə var, 3 yerdə mən, buna bax, 3 yerdə Bayram Hacıya qeydiyyatdadır. Mənim bu kompüterlarınız nədən ödər işləyir? Sizin kompüterlərinizə ancaq vəsait alıb, vəsait köçürməkdən ödərdi. Mən də deyirəm ki, görürəm, baxıram, baxmasalar, deyə ya, dövlətin bacı alır, çıxdı da ortalığa, yalan deməmişəm ki, yollamışam. Mən də baxacam, görürəm, Rusiya Federasiyasına müraciət edəcəm, namizət də öyle, gedəcəm Rusiyanın deyə, çöllüyündə, Sibirdə zatda, qarın qiyamatın altında oturacam orada, qoy məni şaxda məni dondursun, piramida kimi qalım orada. Nə baxsa, nəyəsə düzələr, onu da gətirərlər, qoyarlar Azərbaycana, gənab donumu açılar, donumu açılar. Yavaşcana bir dənə ailərəm, çıxaram deyəlim, gördünüz mən deyən oldu. Heç nə. Azərbaycan Respublikasının deputatlığa namizədi elə bir hala salıblar. 30 qəpli kağıza vururlar bizi. Cuaki, Şefizur, Rani. Qardaş, bu boyda namizədlərin adamın üstündə Allah var. Vəsait xərcləri. Özünüz oradan oğruyusun dövlətin vəsaitin. Ona yaxın dövlətimizin büdcəsindən, o bizim hər birimizin cibindən gedir. Hər birimiz işləyirik, dövlətə hansısa formada vergi veririk. Bəli. Elə deyilmi? Və yaxud da vətəndaş da gedir, nəsə alır. Yəni, bütün o müəssisələrdə... Bu deputatlığa namizətlərin hamısı Nazəkət xanım. Hamısı çoxu vətənpərvər oğlanlardır, vətənpərvər xanımlardır. Hamısına can sağlığı az edir. Bu cəmaatımız, bu millət pul xərcləyib, vəsait xərcləyib. Sən ona deyirsən ki, sənin pulunu da yedim.
Sənin haqqını da yedi. Yo, təbii sən ki, belə deyirsən. Öz başına bir yanaşmadır, qeyri-qanuni bir yanaşmadır. Yox, şimdi hər şeyin yeri var da. Füzuli rayon 84 saylı seçki dairəsinə deputatlığa keçmiş namizəd buyurun. Bunu verdim Mərkəzi Seçki Komissiyasına. Neyindirəm bunu? Buna hörmət qoymadılar. Bunu götürürlər, oradan ora tullayırlar, buradan bura tullayırlar. Bunu mənə lazımdır. Əsas odur konstitusiyaya hörmət qoyulsun. Əgər konstitusiyaya hörmət qoyulsa, insan hüquqlarına, insanlara. Mənim bir dənə ümidim bilirsiniz kimdir? Nəzakət xanım. Cənab prezidentin bu haqq ədalətə inşallah dəstək. Deyəcək ki, belə olmalıdır, deyəcəm baş üstə. Nə desələr ona da gedəcəm. Amma belə insanları xarici qüvvə belə gəldi, siyasət belə getdi, bizə lazımdır. Get bunlar. Belə politoloq onun politoloqdan əgər başı çıxırsa, Allahın and olsun, o nə politoloq ola bilər? Onunki bizə nədir? Onunki qəşəkcəni bir məktəbdə qəşək onu hərbi müəllimi kimi verəsən, əlinə də bir tir verəsən, gedə tir ata. O politoloq sizin kimi ola bilər, dünya görüşü insanlar. Var olun, kanal olun, sizə təşəkkür edirəm. Sağ olun, təşəkkür edirəm. Sağ olun, sağ olun. Sağ olun. Hörmətli tamaşaçılarımız, beləliklə də bizim bir qədər qalma-qala debatımız, bugünkü debatımız sona çatdı. Biz təəssüf edirik ki, qonaqlarımızdan biri biraz səbirsizlik göstərib studiyanı tərk elədi. İndi o da onun seçimidir, amma hər bir halda oponentindən sona qədər mənə belə gəlir ki, fikir mübadiləsi eləmək və öz haqlı mövqeyini, əgər hesab edirsən ki, sənin mövqeyin haqlıdır, sona qədər müdafiə eləmək lazımdır. Hər halda bu nə qədər doğru addımdır, bunu sizin öhdənizə buraxıram. Və növbəti verilişlərimizdə görüşmək ümidi ilə, yeni-yeni maraqlı mövzularla görüşmək ümidi ilə sizdən ayrılıram, əziz tamaşaçılarımız. Thank you.